Salam. Heydər Əliyev Fondu 18 yaşa dək olan şəkərli diabet xəstələrini insulinlə təmin edir. Fondun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə reallaşan layihə çərçivəsində müvafiq dərman preparatları Azərbaycan Diabet Cəmiyyəti vasitəsilə şəkərli diabet xəstələrinə verilir. Layihə haqqı və cəmiyyətin gördüyü işlərlə bağlı daha ətraflı Azərbaycan Diabet Cəmiyyətinin sədri Möminat xanım Ömərova və Azərbaycan Dövlət Həkimləri Təkmilləşdirmə İnstitutunun terapiya kafedrasının müdürü, Azərbaycan Endokrinologiya, Diabetologiya və Terapevtik Təlimat Assosiasiyasının sədri, tibb elmləri doktor Valeh Mirzazadə ilə söhbət edəcəyik. Xoş gəlmisiniz studiyamıza. Sağ olun. Möminat xanım, ilk əvvəl layihə haqqında danışmadan öncə cəmiyyət haqqında istəyərdim biraz məlumatlanaq. Elnarə xanım, öncədən mən istəyərdim sizə öz təşəkkürümü bildirim cəmiyyətimiz adından ki, bizi dəvət eləmişsiniz və diabet kimi belə problemə fikir verirsiniz. Çox sağ olun. Cəmiyyətimiz keçən il cəmiyyətimizin 25 ili tam oldu yaranmasından və Beynəlxalq Diabet Federasiyasının üzv seçilməyinin 20 ili. Demək ki, olar ki, pandemiyaya baxmayaraq bizdə belə bir yubiley ili oldu. Və bütün bu illər ərzində mən həmişə tarixə belə tarixən o illərə baxanda fikirləşirəm ki, cəmiyyətimiz böyük işlər görüb. 95-ci il ölkənin ağır iqtisadi vəziyyətində, insulinlə təminatın çətin vəziyyətində. Bax, o vaxtlar elə bizim cəmiyyətimiz yarandı. Və biz, əsas bizim nailiyyətimiz oldu ki, cəmiyyət yarandan günündən biz diabet üzrə qanunun qəbul olunması haqqında biz məsələni qaldırırdıq. O haqda biz dərmi masalar keçirdirdik, deputatların, Milli Məclis deputatlarının iştirakı ilə və nəhayət biz buna nail olduq. Diabet üzrə qanun qəbul olunandan sonra artıq diabet dövlət proqramı çərçivəsində büdcələşməyə başladı və diabetli insanlar üçün bunun əhəmiyyəti çox böyük oldu. Cəmiyyət kimi biz həm diabet məktəblərinin açılmasına, diabetli uşaqlara, xəstələrə kitabların, vəsaitlərin dərc olunmasında biz böyük işlər görürdük. Və məhz diabetli uşaqlara ən yüksək qayğı layihəsi 2004-cü ildən bu tərəfə həyata keçirilir. Mən istəyərdim ki, Valeh doktorla söhbət eləyək. Qeyd eləyim ki, son bir il ərzində 1500-ə yaxın uşağın həyatı, keyfiyyəti yaxşılaşıb bu layihə çərçivəsində. İstəyərdim ki, Valeh doktor, siz də fikrinizi bildirəsiniz. Sözsüz ki, o ki, biz indi Heydər Əliyev Fondu ilə keçirmişik bu işi, bu çox vacib idi uşaqlar üçün. Çünki uşaqlarda tabletka ilə müalicəni keçirmək mümkün deyil. Mütləq olmalıdır insulin. İki cür insulin olur, qısa müddətli, uzun müddətli. Biz sonra bunları müzakirə edə bilərik. Amma nə qədər keyfiyyətlidir insulin, o qədər çox xeyir o verir. Çünki insulin mütləq lazımdır. İnsulin olmasa şəkər qalxır və balaca uşaqlarda elədir mümkündür ki, 2-3 gün vurmasınlar insulini və biz bu uşağı itirək kəskin bir fəsaddan. Amma kəskin fəsad da olmasa, şəkərlər yüksək qalanda bu xroniki fəsadlara gətirir və bir tərəfdən uşaqlarda olan şəkərli diabet nisbətən yaxşıdır. Çünki o gec verir xroniki fəsadları. Amma baxın, tip 2-də məsələn 65 yaşı var. Və xroniki fəsad şəkərli diabetlə birgə tapıla bilər. Bu uşağın 5 yaşı var. 10 ildən sonra, 15 ildən sonra neçə yaşı olacaq? 20 yaşda fəsad bu çox ağırdır və normal müalicə, keyfiyyətli insulinlə müalicə o ki, indi paylanır uşaqlara, o imkan verir ki, uşaqlar da fəsadlar inkişaf eləməsinlər, az inkişaf eləsinlər. Sözsüz ki, hər şey tək insulinlə bağlıdır. Adam özü özünə baxmalıdır.
özü özüne fikir verməlidir. Amma insulin instrumentdir və əlində gözəl bir instrument olanda onda işin nəticəsi də yaxşı olur. Mən bir sual ünvanlamaq istəyirəm. İlk olaraq müraciət edənlər, valeh doktor, sizin yəni insuta müraciət edirlər, yoxsa ki cəmiyyətə müraciət edirlər? Yəni bu uşaqları necə seçilib, necə yəni yönləndirilir bu layihəyə? Gəlin mən cavab verim. Uşaqlar dispanser qeydiyyətdədirlər. Bu onlar Respublika Endokrinoloji mərkəzdə dispanser qeydiyyətdədirlər. O birisi tərəfdən regionlarda da dispanser qeydiyyətdədirlər. Və bu işi başlayanda biz toplamışıq bütün məlumatları. Biz zəngləşmişik bütün həkimlərlə. Və elə elədik ki, uşaqları yığırdılar, göndərirdilər, biz paylayırdıq bu insulinləri. Və bugünə qədər biz onları paylayırıq, veririk uşaqlara. Və mən istəyərdim ki, bugün layihə çərçivəsində vurulan biraz da insulinin keyfiyyətindən danışaq. Yəni, bizim uşaqlarımız da məlumatlı olsun, valideynlərimiz də məlumatlı olsun, insanlarımız da məlumatlı olsun. İnsulin tresiba. Aha, tresiba. Deməli, onda başlayaq insulinlərdən. Nəyə görə onlar lazımdırlar? İnsan bədənində bütün hüceyrələr tələb eləyirlər ki, onlarda enerjiyə olsun. Glukoza da bu bədənin benzinidir, enerjisidir. Və glukoza o həmişə lazımdır, fasiləsiz lazımdır ki, hüceyrələrə gəlib çatsın. Amma yemək, biz glukozanı haradan alırıq? Xaricdən, yeməklə. Yemək biz yeri gündə bir neçə dəfə. Və bədən nə edir? Yemək gəldi, o toplamalıdır bu glukozanı, əsas qaraciyərdə bunu eləyir. Sonra isə arada o qaraciyər yavaş-yavaş glukozanı verir qana. İdarə eləyir bütün bu prosesi, mədə altı vəzi, hansında iki hormon var. Biri insulin kömək eləyir ki, toplanılsın glukoza, obrisi glukagon kömək eləyir ki, arada qara ciyər bu glukozunu versin qana, ifraz eləsin qana. Və insulin çatmayanda bədən toplaya bilmir glukozunu, glukoza hüceylərə normal keçə bilmir. Bədən başlayır bu glukozunu sidi ilə itilməyə, zəifləyir və fəsadlar inkişaf edirlər. İndi biz elə eləməliyik ki, biz əvəz eləyək sağlam mədə altı vəzini. Necə əvəz eləmək olar? Biz baxırıq, özü necə işləyir? O hər 3-5 dəqiqədən bir az-az miqdarda ifraz eləyir qana insulini. Və qanda həmişə hansı isə miqdarda olur insulin. Sistem stabil olur belə vəziyyətdə. Bu insulini əvəz eləyir tresiba ya da degludek insulin, hansını indi paylayırlar uşaqlara. Belə uzun müddətli insulinlərin problemi nədir? Bütün sutka ərzində eyni səviyyədə olsunlar qanda. Amma keçmiş insulinlər düzdür, keçmiş deyirəm, bugünə qədər onlar istifadə... Biz indi qısa müddətli və uzun müddətlini izah edirik. Uzun müddətlini yox, mən ancaq uzun müddətlini indi deyirəm. Var NPH insulin məsələn, o da yaxşı insulindir, insan insulinidir və s. Amma o nisbətən oynayır qanda. Bu tresiba praktiki eyni səviyyədə qalır. Ondan başqa insulin... Normadan artıq olanda hipoqlikemik vəziyyətlər yarana bilərlər. Şəkər normadan aşağı düşə bilər. Və bu da kəskin fəsaddır. Və ağır kəskin fəsadlar onlar sonra böyük bir problemi yarada bilərlər. Deməli, yüngül də olanda tez-tez, yenə də problemlər sonra yaranırlar. Tresiba kömək eləyir ki, hipoqlikemiyalar azalsınlar və əsas ən qorxulu gecə zamanı olan hipoqlikemiyalar xeyli azalırlar. Bu uzun müddət insulin.
Ben istəyərdim ki, əlamətlərdən danışaq. Valideynlərimizin çoxsu, misal üçün siz müsahibələrinizin birində dediniz ki, bəli, bəzən valideynlər biraz gec fərqində olur ki, artıq onun uşağı şəkərli diabetdən əziyyət çəkir. Təbii ki, heç bir valideynin çoxsu həkim deyil ki, onlar ilk nəyisə olan kimi o dəqiqə ağıllarına gəlsin ki, şəkərli diabet ola bilər uşaq. Ben istəyərdim ki, əlamətlər uşaqlarda necə özünü bildirir? Deməli, əlamətlər belədir. Uşaqlarda nisbətən kəskin başlayır bu xəstəlik. Və qısa müddətə ana, ata görə bilərlər ki, uşaq arıqlayıb, xeyli arıqlayıb. Yeməyinə baxmayaraq? Yemi yiyir, tez-tez elə olur ki, çox yiyir, amma arıqlayır. Sidiyə tez-tez gedir, gecə zamanı sidi üçün tez-tez durur, ümumi zəifliyi, halsızlıq olur və s. Bunlardırlar. Ağzı quruyur, su çox içir və s. və s. Və uşaqlarda demək lazımdır ki, haradasa 1-3 ay ərzində diaqnoz qoyulur. Amma nə qədər tez qoyular, o qədər xeyirdir. Deyə bilərsiniz ki, onda bəlkə bütün uşaqları biz şəkərə yoxlayaq. Xeyr, bu məsələ deyil. Çünki bu çətindir və biz çox uşağa elə-belə bu analizləri keçirdəcəyik. Amma ailədə şəkərli diabet varsa, ya da hansı isə stres olub uşaqda, qorxu olub uşaqda və ana-ata görürlər ki, nə isə uşaq çox başlayıb su içməyə, o saat tez yoxlamaq lazımdır. Aydındır. Məmnət xanım, mən istəyərdim ki, cəmiyyətdə keçirilən digər layihələr haqqında da danışaq. Mən istəyərdim siftə, siz 2004-cü ili yada saldınız. Demək ki, 2000... Gündəmin mövzusu ona görə mən xatırlatdım, amma cəmiyyətin işləri haqqında istəyərdim məlumat alaq. Ümumiyyətlə, 2004-cü ildə biz keçirdən o layihə haqqında istəyirəm bir neçə söz, deyim. Bəli. Demək, Valeh müəllim dedi, qısa müddətli, uzun müddətli insulin. Bu layihə çərçivəsində uzun müddətli insulinlər uşaqlara, bu da Mehriban xanımın təşəbbüsü idi ki, Respublikada olan bütün uşaqlar bu layihəni alsın. Lakin 2004-cü ildə o vaxtlar uşaqlar, bilirsiniz hansı insulin qəbul edirdilər? Demək, şpritslər, o şpritsləri biz qaynadırdıq belə bir eybəcər halda olan şpritslər. Sonra flakonlarda, indi siz təsəvvür verin ki, mənim yadımda da bir tədbirdə uşaqlara bu, nə isə paylayırdılar. Diabetli uşaqlar, vaxt, onların insulin vurulan vaxtı gələndə onlar o şeylər, flakonları çıxardıb, bax bu insulinləri eləyəndə, bax bunu görəndə və adamın bütün bu səhnə bəli, ürəyi, heç də xoş olmadı. Ürəyi ağrıyırdı. Və biz ilk dəfə 2004-cü ildə Heydər Əliyev fondu ilə birgə 14 yaşına qədər 300 uşaq idi o vaxt. İndi uşaqların sayı çoxalıb. Biz uşaqlara o qısa müddətli o insulinləri ilk dəfə verdik. Və şpritz insulinlər. Şpritz ruçka şəklində. Özü ilə gəzdirir, harada istəyir, necə istəyir onu vurur. Çox rahat bir insulin idi qısa müddətli. Və mənim yadımdadır, biz ilk dəfə bu layihə çərçivəsində Heydər Əliyev köhnə binada fondda Mehriban xanımla görüşəndə mən nəyə fikir verdim? Mehriban xanım bu layihə bu uşaqlara həm həkim kimi yanaşdı, həm də ana kimi. Mən onun gözlərində uşaqlara qarşı necə həssaslıq, sevgi, uşaqlara qayğı, bax onu gördüm. Və ondan sonra da necə dəfə Heydər Əliyev fondu həm uşaqların yay düşərgələrinin keçirilməsinə çox böyük diqqət verirdi, dəstək verirdi. Və keçən il, baxmayaraq yox, pandemiyanın o çətin vaxtında, biz ondan əvvəl başladıq, ancaq ki, Mehriban xanımın istəyi oldu ki, Respublikada olan bütün uşaqlar bu yüksək keyfiyyətli insulinlə təmin olunsunlar. Ona görə mən bu sözü deməyə bilmərəm, istəyirəm bu fürsətdən istifadə edeyim. Mən o valideynləri, biz onları paylayanda mən valideynləri, uşaqları görürdüm. Mən özüm diabetli uşağım
artık uşaq deyil, ama uşaq olanda 8 yaşından xəstədir. Mən o hissləri bilirəm, mən o hissləri yaşamışam. Ona görə mən həm bizim cəlbiyyət cəmiyyətimizə göstərdiyi etimada görə Mehriban xanıma, İdarə Əliyev Fonduna dərin minnətdarlığımızı bildirmək istəyirəm. Həm də bütün valideynlər, bütün o 1500 uşaqları adından mən istəyirəm dərin-dərin minnətdarlığımızı bildirim Mehriban xanıma. Və istəyirəm ki, o bilsin ki, necə biz bunun, onun o qayğısına çox böyük qiymət veririk. Görün, nə qədər uşaq sevinir, nə qədər valideyn sevinir. Və bunlar uşaq, elə cəmiyyətin çox böyük bir hissəsinin sevincli olmasından xəbər verir. Elədir. Özdə, mən bunu bir dəfə demişəm, yenə demək istəyirəm ki, biz 20 il bundan əvvəl Beynəlxalq Cəmiyyət Federasiyasına qəbul olunanda, mənim yadımdadır, o vaxt Federasiyasının divizi diabetli insanların həyatının uzadılmasıydı. Neçə il? Nəyə görə? Çünki keyfiyyətli insulinlər yox idi. O vaxt diabetdən rəhmətə gedənlərin sayı çox olduğuna görə diviz bu idi. 1-2 ildən sonra biz 2000-ci ildə qəbul olunduq. Diviz dəyişildi. Diabetli insanların həyat tərzinin, keyfiyyətinin dəyişilməsi. Və mən deyərəm ki, 2004-cü ildən başlayaraq Heydər Əliyev Fondu bu layihələri həyata keçirdərək elə birinci Beynəlxalq Diabet Federasiyasının bu divizlərini həyata keçirdir. Doğrudan da uşaqların həyat tərzinin yaxşılaşmasına çox böyük tövsiyələr verir, çox böyük kömək edir. Və ona görə də biz fonda çox minnətdarıq. Və bizim fəxr edirik ki, biz cəmiyyət kimi Heydər Əliyev Fondu ilə əməkdaşlıq edirik. Valeh doktor, bir sual vermək istəyirəm. Xəstəlik eynidir, müalicə üsulu da eynidir, yəni insulin. Və bugün biz artıq görün hansı insulin növündən söhbət edirik. Demək olar ki, ən son insulin növündən bizim ölkəmizdə var və bu tətbiq olunur Heydər Əliyev Fondunun dəstəyi ilə, eyni zamanda cəmiyyətimizin dəstəyi ilə. Və mən bir sual vermək istəyirəm. Həkimlərin çoxu deyir ki, böyüklərə nisbətən uşaqlar daha ağır keçirdir şəkərli diabeti. Düz fikirdirmi bu? Və nədir ağır olan yəni? Bilirsiniz, bir tərəfdən tam düz fikirdir. Obursu tərəfdən bəlkə də düz fikir deyil. Düz fikir nə üçün? Çünki kəskin keçir, kəskin başlayır, vaxtında kömək olmasa, kəskin fəsadlara, diabetik ketoacidoza gətirə bilər, koma vəziyyətinə gətirə bilər, ya da hiperosmolar komaya gətirə bilər. Mütləq insulinlə müalicə lazımdır, tabletkalar mümkün deyirlər. İnsulinlə müalicə zamanı nisbətən tez-tez hipoqlikemik vəziyyətlər olur. Bu da kəskin fəsaddır. Ona görə düz deyirlər ki, uşaqlarda ağır keçir. O, birisi tərəfdən xroniki fəsadlar uşaqlarda nisbətən gec yaranırlar. Və bizim imkanımız var ki, biz elə eləyək ki, heç yaranmasınlar. Və mən deməliyim, indi Möminar xanım deyirdi ki, bu insanlar tam normal yaşamalıdırlar. Sağlam insanlar kimi yaşamalıdırlar. Və dünyada var idi elə insan hansı 95 il yaşayıb şəkərli diabetlə, o cümlədən 85 il insulinlə yaşayıb. Bunlar özləri böyük bir ümiddir. Təşəkkür edirəm gəldiyiniz üçün, layihə və cəmiyyət haqqında ətraflı danışdığınız üçün və qeyd etmək istəyirəm ki, Heydər Əliyev Fondu 18 yaşa dək olan şəkərli diabet xəstələrinin ən son insulin növü ilə təmin edib və bu haqda studiyada qonaqlarımız Azərbaycan Diabet Cəmiyyətinin sədri Möminat xanım idi və eyni zamanda Azərbaycan Dövlət Həkimləri Təkmilləşdirmə İnstitutunun terapiya kafedrasının müdürü, Azərbaycan Endokrinologiya, Diabetologiya və Terapevtik Təlimat Asosiasiyasının sədri, eyni zamanda tibb elmləri doktoru Valeh doktor Mirzəzadə ilə söhbət etdik. Sağlam qalın, salamat qalın.